Ermənistanın mina təxribatlarına qayıdaq. Hər nə qədər Yerevanda oturanlar desələr ki, mina istehsalı ilə məşğul olan zavodlarımız fəaliyyət göstərmir. İşğaldan azad edilən ərazilərdə həyata keçirilən mina təmizləmə əməliyyatlarında gördüklərimiz bunun yalan olduğunu sübut etməkdədir. Növbəti sujetdə bu zavodların fəaliyyətindən bəhs edilir. Tapılan minalar əsasən piyadalar əleyhinə və tank əleyhinə fuqas tipli minalardır. Eləcə də əməliyyatlar müddətində piyadalar əleyhinə qəlpəli minalar da aşkarlanır ki, onlarla təmasa girdikdə o minalar olduğu yerdən 1 metr yüksəkliyə qədər sıçrayaraq göydə partlayır və 2400 ədəd qəlpə olur həmin minalarda. İşğaldan azad edilən ərazilərdə tapılan minaların böyük əksəriyyəti Ermənistan istehsalıdır. Hərçənd ki, beynəlxalq konvensiyalar piyada əleyhinə minaların istehsalını tamamilə qadağan edir. Amma görünən odur ki, Ermənistan üzərinə götürdüyü başqa öhdəliklərə əməl etmədiyi kimi, mina məsələsində də öz xislətini ortaya qoyur, gizli şəkildə mina istehsalını davam etdirir. Vətən müharibəsindən öncəki proseslərdə də Ermənistan ayrı-ayrı ölkələrdən sifarişlər qəbul edirdi. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində də ayrı-ayrı ölkələrin konkret adları bəlli olmasa da mina ilə təmin olunması istiqamətində müvafiq sifarişlər yerinə yetirirdi. Ermənilərin bastırdığı PMM-3Y modifikasiyalı minalara rast gəlirdik. Azərbaycan bu istiqamətdə kifayət qədər tədbirlər görüb, biz kifayət qədər tələblərimizi irəli sürmüşük. Bu tələblər yüksək səviyyədə dövlət rəsmiləri tərəfindən də səsləndirilib. Beynəlxalq təşkilatlara da yazılı müraciətlər gedib. Bəyanatların sayı hesabı yox. Amma nə faydası? Ermənistan öz bildiyini edir. Üç tərəfli bəyanat imzalandıqdan sonra üç rayonu boşaltmaq üçün ona verilən müddətdən ərazilərimizi minalamaq üçün istifadə edib. Ermənistan istehsalı olan minalar keçmiş Sovetlər Birliyinin PMN piyadalar əleyhinə fuqas tipli minanın qara rəngli bir kopyasıdır. İnsan onun üzərinə bastıqda və yaxud da hansısa nəqliyyat vasitəsi keçdikdə bir partlayış baş verir. Tank əleyhinə minalar həm metal gövdəli, eləcə də plastik gövdəli minalar aşkarlanır. Daha diqqəti cəlb edən məqamlardan biri də ondan ibarətdir ki, indiki şəraitdə Ermənistan daha çox belə bir zavodun fəaliyyətini göstərmədiyini iddia etməyə çalışır, amma reallıqda isə zavod da fəaliyyət göstərir, sifarişlər də qəbul edir və Ermənistanda yenə dünyaya ölüm saçan minalar istehsal etməkdə davam edir. Həmin o zavodda istehsal edilən minalar bu vaxta dək neçə-neçə dinc insanın ölümünə səbəb olub. Beynəlxalq ictimaiyyət isə buna görə Ermənistana təzyiq göstərməyi nədənsə vacib hesab etmir.